İqtisadiyyat Nazirliyinin tabeliyində, İqtisadi Zonaların İnkişafı Agentliyinin idarəçiliyində olan Sumqayıt Kimya Sənaye Parkının rezidenti STP MMC'ye daxil olan Sokar STP şirkəti ölkədə ilk dəfə olaraq stasionar dəniz platforma kranının istehsalına başlayıb. Bir sıra dövlət qurumlarının və KİV nümayəndələrinin iştirakı ilə məhsulun təqdimatı keçirdi. Bildiyiniz kimi sənaye parklarında rezidentlərin sayı artmaqda davam edir və son 4 ayda bizim əlavə 12 rezidentimiz qeydiyyatdan keçib. Bu rezidentlər ümumilikdə 100 milyon manata yaxın investisiya yatıracaqlar və əlavə 650 yeni iş yerinin açılması planlaşdırılır. Bu rezidentlər həm Ağdam Sənaye Parkında, həm də eyni zamanda mövcud və əvvəldən fəaliyyət göstərən sənaye parklarımızda qeydiyyatdan keçiblər. Bildirilib ki, 80-30-35 T markalı barbet üzərində stasionar dəniz platforma kranı Sokarın Azneft İstehsalat Birliyinin sifarişi əsasında Türkiyənin Gürdəsan şirkəti ilə birlikdə hazırlanıb. Uzunluğu 35 metr olan kranın ümumi yük qaldırma gücü 35 tondur. Hidravlik yük qaldırma kranının əsas təyinatı yük və işçi heyətini barjadan, gəmidən dəniz platformasına qaldırma və daşıma əməliyyatlarını icra etmək üçündür. İstehsal edilən stasionar dəniz platforma kranı Sokarın Aznev İstehsalat Birliyinin platformalarında istifadə ediləcək. Sumqayıt Kimya Sənaye Parkının rezidenti STP daha bir uğura imza attı. Stasionar offshore kran istehsal ediblər və həmin o kran bildiyiniz kimi Sokar STP müəssisəsində istehsal olunub və gələcəkdə bizim platformalarımızda, offshore platformalarımızda neft sənayesi üçün xidmət edəcək. Bundan əlavə bildirmək istərdim ki, bu uğurun davamı olmalıdır və olacaq. Çünki bu tip kran gəmiləri onların stasionar formasıdır, amma mobil kran gəmiləri eyni zamanda istehsal olunacaq. Kran gəmilərində də istifadə oluna bilər və biz baxırıq ki, sənaye kooperasiyası dərinləşməkdə davam edir. Bakı Gəmi Qarıma Zavodu ilə STP arasında bu əməkdaşlıq artıq başlayıb, istehsal olunan kabellərin istifadəsi ilə bağlı və eyni zamanda da bu kran gəmilərinin də gələcəkdə gəmi istehsalında istifadəsi nəzərdə tutulur. Bugünkü gündə gördüyünüz və iştirak elədiyiniz testdə Azərbaycanda ilk dəfə stasionar və barbet üzərində olan platforma kranların yük testində iştirak elədik. Sokar STP Gürdəsan şirkəti ilə birgə və Kulmur şirkəti ilə birgə memorandum imzalayıb. Memorandum əsasən Gürdəsan şirkəti Sokar STP-yə öz mühəndisliyini transfer edib və burada yerli istehsalatın inkişafına doğru imkanlar yaradıb. Yeni yetmə və institutdan ya da ki, başqa bir şirkətlərdən qaynaq işlərinə məşğul olan qaynaqçıları da dəvət eləmişik. Onları Türkiyədə göndərib oxutdurmuşuq və bugünkü gündə deyə bilərəm ki, Sokar STP-də 100% yerli insanlar işləyir və gördüyünüz bu kranı da sağ olsunlar bizim bütün əməkdaşlığımızla, bütün kollektivimiz bir yerdə onu istehsal eləmişik. Deməli, bizdə indi danışıqlar aparılır Qazaxıstanla, Saudi Ərəbistanla. Həmən o barbet kranların başqa tonajda olan və başqa spesifikasiyada olan kranların istehsalatı burada və ixrac elənməsi.